Bura Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin təlim tədris mərkəzidir. O mərkəz ki, bu mərkəzdə gənclər sadəcə maşinist kimi yetişmirlər. Burada həm də metro haqqında bütün biliklər öyrədilir. Bir maşinistin yetişməsi üçün 3 il, 5 il tələb olunurdursa, bu da uzun bir proses idi. Maşinistlərin təqaüdə çıxması, bunların müxtəlif xəstəliklər falan beşmekan, yəni bunlar hamısı təsir edirdi maşinist sayına, iş rejiminə də təsir edirdi. Ona görə biz dünya təcrübəsini öyrəndik, İstanbul metrosunun təcrübəsini, Moskva metrosunun təcrübəsini maşinistlərin qısa müddətdə hansı şəkildə necə yetişdirə bilərik. Çox uğurlu layihə də alındı. Dərs vaxtıdır. Burada gənclərə təlim keçilir. Gənclər burada maşinist olmağın sirlərini öyrənirlər. Gənclərə tədris aparılan bax bu otaqda, trenajor otağı adlanan bu mərkəzdə həm də belə iri monitorlar var. Hansıların ki, vasitəsilə burada qoyulan şərti qatarı idarə edən maşinistə nəzarət olunur. Niyə nəzarət olunur? Çünki burada, bax, dediyim kimi, şərti qatar qoyulub və hansında ki, qəza halları törədirlər. Ona görə də mütləq şəkildə nəzarətdə olublar. Biz burada müəyyən qəza oyunlarını burada yerinə yetiririk. Məsələn, bizdə qəza oyunların çox növləri var. Məsələn, qatarla bağlı var, məsələn, yağınla bağlı var. Sonra sərnişin əgər özünün qatarın altına atarsa, o vaxtı biz hansı vəziyyətlərdən nə eləməliyik? Dispetcher. Danışan 21-ci marşrutda Nəsimi stansiyasının 1-ci baş yolunda deyəmişəm. Qatarda nasazlıq var. MFD-nin ekranında Zubo Yerbə məlumatı var. Nasazlıq aradan qaldırıb sizə məlumat verəcəm. Tədris prosesi ilkin olaraq nəzəri hissədən ibarətdir. Bu 3 aya yaxın nəzəri hissə olur. Ondan sonra 2 aya yaxın yürüşlər olur. Maşinistlərimiz qatarları özləri idarə edirlər. Pik vaxtlarda təbii ki, idarə etməsi təhlükəlidir, ona görə pik vaxtlarda olmur. Qeyri-pik vaxtlarda idarə olunur. Həmişə maşinistlə bir yerdə işləyirdik, yəni yolun plan profilini öyrənmək məqsədi ilə artıq tək fəaliyyət göstərəcəyik. Bu da öz növbəsində əlbəttə ki, həyəcana səbəb olur. Əsas sərnişin məsuliyyəti, çox böyük bir məsuliyyətdir. Təlim tədris mərkəzində metropolitenə aid olan bütün detallar yerləşdirilib. Hətta gördüyünüz kimi eskalatordan da bir parça qoyulub və bu mərkəz gənc maşinistlərin, gənc metropolitençilərin yetişməsinə xidmət edir. Çinarə Vaqif, Emin Tağıyev, Telesəhər.